Bazarda gördüğümüz bu məhsulların hamısı demək olar ki, qaxta yetişdirilib. Bu il qoz fındığın qiymətində cüzi də olsa artım müşahidə olunur. Bir qozda bir 50 köp qalxıbdır. Şəkər buranın özəyini təşkil edən fındıq əvvəlki illərdə 2 manata satılırdısa, bu il qiymət 2 manat 50 qəpiyə qalxıb. Paxlavaya xüsusi dad verən qoz isə 3 manat civarında dəyişir. Qiymətlərin qalxması məhsulun satışına da təsir göstərir. Satıcılar alıcılıq qabiliyyətinin aşağı düşdüyünü bildirirlər. Hələlik alıcı qabiliyyəti bayram qabağı biraz zəifdir. Hər halda bayram qabağı yaxşı olardı. Zəifdir. Şəhərdə məsələn, mən eşitdim ki, 4-5-ədir. Bizi 2 manat almırlar. Qiymətlərdən razı olanlar da var, olmayanlar da. Neçə aldınız qozu? Qozu 2.50 aldıq, fındıq 2 manat, şəbal 3-4 manat arasında dəyişir qiymətlər. Qiymətlərdən çox razıyıq. Hər halda baha ya ucuz, hamı bayram günündə süfrəsinin rəngarəng, bol və bərəkətli olmasına çalışır. Süfrəniz bərəkətli, bayramınız uğurlu gəlsin. Sevda Rəsulqızı, İlkin Piranov, Mübariz Məmmədov, Kanal İS Xəbər.